Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Bu dəfə fərqli formatda. Hadisə harada olacaqsa mən də orada olacam və baş verənləri isti-isti operativ sizlərə çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Sevgisi başına bəla oldu. 27 yaşlı oğlan özünü asaraq intihar etdi. 45 yaşlı kişini tanışı yaşadığı binanın liftində bıçaqladı. Evlərə qənim kəsilən 2 nəfər saxlanıldı. Nə uğramısınız başqa bağlam? Lavanda, direl, perforator, suvaq aparatı. 14 yaşlı yeniyetməni maşın vuraraq öldürdü. Ağcabədi rayonunda müəllim qəza törədib, 14 yaşlı yeniyetmə ölüb, hadisə rayonun Boyat kəndində qeydə alınıb. İxtisasca müəllim olan Ağdam rayon sakini Gündüz Vətənoğlu Əliyev idarə etdiyi minik avtomobili ilə 14 yaşlı Ağdam rayon sakini 7-ci sinif şagirdi İbrahim Məhəmmədoğlu Abbasovu vurub. İbrahim Abbasov hadisə yerində keçinib, faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəlov, Spoys, Ağcabədi. 45 yaşlı kişi Bakıda binanın liftində bıçaqlanıb. Hadisə Binəqədi rayonu Şövkət Məmmədova küçəsi 2 saylı binada baş verib. Şükürov Habil Abdüləlioğlu binanın liftinə daxil olarkən tanışı tərəfindən bıçaqlanıb. Yaralı dərhal xəstəxanaya çatdırılıb, vəziyyəti orta ağırdır. Hazırda faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılır. Bərdə rayonunun Mustafağalı kəndində yerləşən ərzaq mağazalarının birində oğurluq hadisəsi baş verib. Bu hadisə təhlükəsizlik kamerasının yaddaşına da düşüb. Gecə saatlarında mağazaya gələn şəxs mağazanın şüşələrini sındıraraq içəriyə daxil olub. Daha sonra kassaya yaxınlaşaraq pul və kompüter götürərək hadisə yerindən uzaqlaşıb. Bu barədə mağaza sahibi Qalib Novruzov polisə məlumat verib. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, oğurluq hadisəsini kənd sakini Rövşən Qaziyev törədib. Həmin şəxs saxlanılaraq istintaqa cəlb edilib. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Hürü Əliyeva, Emin Babayev, Şamad Gözəlov, Spoys, Bərdə. Fərdi yaşayış evlərindən oğurluq edən şəxslər saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, həmin şəxslər Maştağa qəsəbə sakinləri Mireyvaz Məmmədov və Ağanəbi Hadiyevdir. Araşdırma zamanı onların Nardaran, Ləhic və Maştağa bağlarında yerləşən 7 evdən əsasən paltar yuyan maşın, televizor, təmir və məişət əşyaları uğurladıqları məlum olub. Qeyd edək ki, uğurlanan əşyalar Mireyvaz Məmmədovun avtomobili ilə hadisə yerindən aparılıb. Həmin əşyaların bir qismi Sabunçu bazarında satılıb. Uğurluq malların satışından əldə edilən pul isə iki şəxsin arasında bölünüb. Uğurlanan əşyaların qalan hissəsi isə saxlanılan şəxslərin yaşadıqları evlərdən aşkar edilərək maddi sübut kimi götürülüb. Bu əşyaları eynəmisiniz, kiməsə vermişsiniz, yoxsa satmışsınız? Yox, sağlamsınız, anda bal satmış. Neçəyə satmışsınız? Hazır, ofşi, 500 satmışlar. Nə uğramısınız başqa bağlam? Lavanda, direl, perforator, suvaq aparatı. Faktla bağlı 42-ci polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Araşdırmalar davam etdirilir. 27 yaşlı oğlan intihar edib, o özünü yaşadığı evin çardağından asıb. Hadisə Gəncə şəhərinin Muxtar Avşarov küçəsində qeydə alınıb. Hadisə Muxtar Avşarov küçəsində qeydə alınıb. 27 yaşlı Turan Osmanlı yaşadığı evin dam örtüyünün altındakı tavanda özünü asıb. Hadisənin motivləri tam aydın deyil, amma bəzi mülahisələrə görə gənc özünə istədiyi qızı ona vermədiklərinə görə qəsd edib. Hazırda faktla bağlı araşdırma aparılır. Hürü Əliyeva, Zakir Muradov, Nazim Quliyev, Spoys, Gəncə. Sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.